Turqut Xəlilbəyli, Vətən müharibəsinin ilk şəhid həkimi. Turqut Nadiroğlu Xəlilbəyli 1993-cü il iyulun 4-də Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Yengicə kəndində anadan olub. Dədə Qorqud Türk liseyini bitirdikdən sonra Azərbaycan Tibb Universitetinə daxil olaraq hərbi həkim ixtisasına yiyələnir. Uşaqlıqdan hərbici peşəsinə marağı vardı. Turqut Xəlilbəyli hərbçi yoldaşlarından birini xilas edən zaman şəhid olub. Bu barədə şəhidin anasına onun döyüş yoldaşları deyiblər. Bir gün hərbçi yoldaşları ilə Cəbrayılda mərmi atəşinə düşüblər. Turqut çətin şəraitdə yenə yaralıları yardım edirmiş. Üç yaralını atəş altından çıxarır, özü də yaralanır. Növbəti mərmi atəşi zamanı özünü digər yaralı hərbçinin üzərinə atıb ki, o sağ qalsın. Özü isə şəhid olub. Azərbaycan ordusunun leytenant hərbi tip qulluqçusu Turqut Xəlilbəyli 2020-ci il sentyabrın 27-sində Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin və Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə yaralanan hərbçilərə yerindəcə yardım edib. Turqut Xəlilbəyli oktyabrın 8-də Cəbrayıl döyüşləri zamanı şəhid olub. İkinci şəhidlər xiyabanında dəfn olunub. Allah şəhidimizə rəhmət eləsin.